Həzrət Əbəlfəzl Abbas əleyhissalam insanlıq fəzilətlərinin təcəssümüdür. Xanım Fatimə Ümmül Bənimə salamullah əleyhaya ithaf olunur. Allahın Rəsulu sallallahu aleyhi və alihi və səlləm qiyamət günündəki çətinliyin ortasında Həzrət Əli əleyhissalamı xanım Zəhra salamullah əleyhanın ardınca göndərər ki, gəlib şəfaət məqamında yer tutsun. Həzrət Əli əleyhissalam xanım Zəhra salamullah əleyhaya deyər: Ey Fatimə, şəfaət vasitələrindən nəyin var? Bu çətin gün üçün bir şey hazırlamısanmı? Xanım cavabında deyər: Ey əmirəl-müminin, oğlum Abbasın kəsilmiş 2 qolu bizə bu məqamda kifayət edər. İmam Səccad əleyhissalam buyurur: Həqiqətən Allah yanında Həzrət Abbasın elə bir məqamı var ki, qiyamət günündə bütün şəhidlər ona qibtə edəcək. İmam Sadiq əleyhissalam buyurur: Əmimiz Abbas ibn Əli dərin bəsirət və möhkəm imana malik idi. İmam Zaman əleyhissalam buyurur: Salam olsun əmirəl-mümininin oğlu Abbasa. O qardaşına yardım etmək üçün fədakarlıq etdi və dünyanı axirət yolunda sərf edərək canını qardaşına qurban verdi. Müqəddimə. Bəşəriyyət tarixində şübhəsiz ki, daima öz şəxsi mənafelərinin, maddi və dünyəvi rifah və asayişlərinin ardınca düşən, dəyərli və əzəmətli ömür sərmayələrini bu fani və dəyərsiz yolda sərf edən insanlar da olmuşdur. Belə fərdlər əsla öz mənəviyyatlarının tərəqqisi və bəşəriyyətin saadətini düşünməmiş, ali insanlıq hədəflərini öz alçaq və ötəri ləzzətlərinə fəda etmişlər. Təəssüflər olsun ki, ictimai arenada da cəmiyyətin həmişəyaşar ictimai dəyər və mənafələrini özlərinin müvəqqəti və şəxsi mənfəətlərinə qurban vermişlər. Onlar dünya işlərinə o qədər qərq olmuşlar ki, hətta dünyapərəst sözü belə onların dünyaya bağlılıqlarını ifadə etməkdə acizdir. Xoşbəxtlikdən bu ləyaqətsiz və dəyərsiz qrupun müqabilində ali məqam sahibi və ruhlarının əzəmətinin onları şəxsi və zahiri maddi mənafələrini ayaqlar altına alaraq fədakarlığa vadar edən insanlar da vardır. Beləliklə, onlar bəşəriyyət karvanını həqiqi kamal və saadətə istiqamətləndirir və asanlıqla öz şəxsi mənafələrini ictimai məsələlərə fəda edir və əsla özlərini rəzil həyat tərzinə, tacir sayağı məqsəd güdmələrə bulaşdırmır və ən üstün zirəkliyi, hiləgərlik xislətini tərk etməkdə görürlər. Enişli yoxuşlu bəşər tarixi tanıdığı hər bir gözəl məqamı, hər bir uca və əlçatmaz gülləni məhz belə şərafətli şəxslərin əzəməti və fədakarlığına borcludur. Bizim bu kitabda hər nə qədər naqis şəkildə olsa da, tanıtdırmağa çalışdığımız kəs şərafətli, böyük və misilsiz insan Həzrət Əli əleyhissalamın ay simalı qəhrəman oğlu olan Həzrət Əbəlfəzl Abbas əleyhissalamdır. O, zəmanəsi və bütün dövrlərin nadir şəxsiyyəti və tarixin parlaq və bənzərsiz qəhrəmanıdır. Onun adı qəhrəmanlıqla yanaşı çəkilir və həyat hekayəsi kamal axtaran hər bir gəncə nümunə və dərsdir. O, məlun Şimr lənətullahın amannaməsini geri çevirərək öz maddi həyatı və dünyasından üz döndərdi və bütün varlığı ilə zəmanəsinin imamı İmam Hüseyn əleyhissalama yardım etdi. Həzrət Abbas əleyhissalam Kərbəla hadisəsində tarixə elə bir qəhrəmanlıq və şücaət dərsi verdi ki, bu haqda İmam Səccad əleyhissalam belə buyurur: Allah yanında Həzrət Abbasın elə bir məqamı var ki, qiyamət günündə bütün şəhidlər ona qibtə edəcək. Bəli, Abbas ibn Əli əleyhissalam qeyrət dənizinin ən əzəmətli varlığı, himmət cəngəlliyinin şiri, qeyrət qülləsinin ayı, şəhadət dəryasının sakini və şücaət meydanının cəngavəridir. Kərbəla və Aşura hadisəsi
ondakı mərdanəlik və zülmlə mübarizə dərsləri, həmçinin Həzrət Abbas əleyhissalamın göstərdiyi qəhrəmanlıqlarını hamı etiraf edir. Təkcə Əhl-i Beyt əleyhissalam davamçıları deyil, hətta Əhl-i Sünnə də bu məsələyə etiqadlıdır. Müsəlmanlardan əlavə, Həzrət Abbas əleyhissalamı az da olsa tanıyan xristiyanlar və bütpərəstlər də ona məhəbbət bəsləyir və onun hacətlər qapısı olması barədə şiə və sünni, xristiyan və ya buddist olmasından asılı olmayaraq, hamı yekdil fikrə malikdir. Çətinliyə düşdükləri zamanlarda Həzrət Abbas əleyhissalamı problemlərinin düyününü açan şəxs kimi qəbul edirlər. Həzrət Abbas əleyhissalamın şücaəti, rəşadəti, qəhrəmanlığı, simasının və əxlaqının gözəlliyi kamalın ən yüksək zirvəsindədir. Bu baxımdan bəşəriyyət tarixinin bu misilsiz şəxsiyyəti və bənzərsiz qəhrəmanını tanıtmaqda aciz olduğumuzu etiraf edirik. Dəryanın suyunu çəkməklə qurtarmadığı kimi, hər kəs ondan öz tutumu miqdarında faydalana bilər. Həzrət Əbəlfəzl Abbas əleyhissalamın fəzilətlərini saymaqla qurtarmadığı kimi, biz sadəcə onun barəsində öz dərrakəmiz miqdarında söhbət açır və onu möhtərəm dinləyiciyə tanıtdırmağa çalışırıq. Bəli, Həzrət Əbəlfəzl Abbas əleyhissalamı vəsf etmək bu kitaba sığmaz. Sənin fəzilətlərini saymağa dərya suyu kifayət etməz ki, barmağımı yaşlayıb vərəqləri sayam. Əlbəttə, Həzrət Abbas əleyhissalamın vəsfə sığmaz əzəməti onun fəzilətlərini naqis da olsa yazmağımıza mane olmamalı. Ərəblərin zərbül məsəli ilə desək, çətin mətləblərin olması asan mətləbləri də tərk etməyimizə səbəb olmamalıdır. Hər hansı bir şəxsi tanımaq üçün ən faydalı metodlardan biri, o şəxsin kimlərin təlim-tərbiyəsi altında böyüdüyünü öyrənməkdir. Həzrət Əbəlfəzl Abbas əleyhissalamın atası dostlarından başqa, düşmənlərinin də onun əzəmət və böyüklüyünü dəfələrlə etiraf etdiyi Həzrət Əli əleyhissalam idi. 1-ci fəsil. Həzrət Əbəlfəzl Abbas əleyhissalamın atası Həzrət Əli əleyhissalamı xülasə şəkildə tanıyaq. Ən məşhur tarixi mənbələrə əsasən Həzrət Əli ibn Əbi Talib əleyhissalam cümə günü, fil ilindən 30 il sonra Rəcəb ayının 13-də Allah evi olan Kəbədə dünyaya göz açmışdır. Bu dünyaya gəlmə müqəddəs evdə indiyədək baş tutan yeganə dünyaya gəlmədir ki, Allahın Həzrət Əli əleyhissalamı olan xüsusi diqqətindən xəbər verir. Həzrət Əli əleyhissalamın fəzilət sahib olan anası Fatimə bint Əsəd salamullah əleyha Kəbə evinin içində 4 gün öz körpəsi ilə qaldı. 4-cü gün daxil olduğu yerdən öz müqəddəs övladı ilə birlikdə çıxıb uca səslə nida etdi. Kəbədən çıxmaq istədikdə qeybdən bir nida səsləndi. Ey Fatimə, övladının adını Əli qoy. Mən Əliyül Əlayam. Onun adını öz adımdan seçib qoydum. Onu öz ədəbimlə ədəbləndirdim. Gizli və çətin elmlərdən onu agah etdim. O, mənim evimdəki bütləri sındıracaq və onların hamısını yerə aşırdacaq. Kəbənin damında ilk azanı deyəcək. O, məni əzəmətimlə zikr edib xatırlayacaq. Onu sevən və əmirlərinə itaat edənlərin xoş halına, onunla müxalifətçilik edib qəlblərində ona kin saxlayanların vay halına. Həzrət Əli ibn Əbi Talib əleyhissalam uşaq vaxtlarından, yəni 3 yaşından Həzrət Peyğəmbər sallallahu aleyhi və alihi və səlləmin istəyi ilə onun evinə göndərildi ki, vəhiy xanədanında tərbiyə edilsin. Həzrət Əli əleyhissalamın Allah Rəsulu salavatullahın evinə köçməsi tarixdə belə izah edilir. Həmin il Məkkədə quraqlıq və qıtlıq vardı. Çoxlarının maddi durumu yaxşı deyildi. Həzrət Peyğəmbər salavatullah da əmisi Əbu Talibə kömək etmək qərarına gəlir və bu səbəblə o həzrət digər əmisi olan Abbasla belə məşvərət edir ki, Abbas Talibi, Həmzə Cəfəri, Peyğəmbər salavatullah isə Əli əleyhissalamı öz evinə aparsın. Allahın Rəsulu salavatullah bu zaman belə buyurdu.
Mən elə bir şəxsi seçdim ki, Allah da onu mənim üçün seçmişdir. Həzrət Əli əleyhissalamın Peyğəmbər salavatullahın evinə köçməsi zahirdə maddi çətinliklər səbəbindən olsa da, əslində məsələ bundan çox-çox dərin idi. Belə ki, Həzrət Əli əleyhissalam məhz vəhy evində tərbiyə olunmalı və Peyğəmbərin uçsuz-bucaqsız maarif dəryasından bəhrələnməli idi. Həzrət Əli əleyhissalam özü bu barədə buyurur: Siz mənim Allahın rəsuluna qohumluq və yaxınlıq baxımından olan mövqeyimi və ona nisbətdəki xüsusi məqamımı bilirsiniz. O, məni öz qucağında böyütdü. Mən uşaq ikən o məni öz övladı kimi öz köksünə sıxar, özünün xüsusi istirahət yerində mənə yer verər, bədənini bədənimə yapışdırar. Mən də onun pak və xoş ətrini duyardım. Yeməyi çeynəyib mənim ağzıma qoyardı. O heç vaxt mənim sözlərimdə yalan və rəftarımda səhv tapmadı. Mən hər gün onun əxlaqından bir şey öyrənərdim. Həzrət Əli əleyhissalam həmişə Peyğəmbərə nisbətdəki bu ali mövqeyi və yaxınlığı ilə fəxr edərdi. O, başqa bir yerdə buyurur: Mən Siddiq-i Əkbərəm, yəni ən böyük doğru danışan. Məndən sonra kim bu iddianı etsə, yalan və iftira söyləmiş olar. Mən cəmaat İslam'a iman gətirməzdən qabaq 7 il Peyğəmbərlə birlikdə namaz qılmışam. Allahın Rəsulu salavatullah Həzrət Əli əleyhissalama üst tutub buyurur: Sən iman və İslamı qəbul etmək baxımından möminlərin birincisisən.